Böyük qayıdışın növbəti mərhələsindəyik. Bugün daha 127 nəfər öz doğma yurduna qovuşur. Bununla da 30 ailə abadlaşan Füzulidə yeni evlərində yaşayacaq. Cəmi 3 saatlik yol 30 ailənin 30 illik yurt həsrətinə son qoyacaq. Yoldaşım Füzuli rayonundandır. 93-cü ildə məcburi köçkün köçüb. Burada ailə qurmuşuq. Təəssüratlarımız o idi ki, yəni neçə ildən sonra doğma torpaqlarına qayıdır hər bir kəs. Yəni buna çox sevinirik. 17 yaşımda çıxmışam mən oradan. Ən gənc, ən gözəl yaşımızda. İndi 47 yaşım var. Öz vətənimizə qayıdırıq, çox sevindik. Elə bilin ki, dünya təzdən doğulmuşam. O gəncliyimi təzdən gedib orada yaşamaq istəyirəm, görmək istəyirəm. Gənclikdə keçirdiyim hər bir şeyi gedib orada təzdən görmək istəyirəm. Qayıdan hər kəsi eyni hisslər birləşdirir. Sevinç və qürur. Allaha şükür olsun ki, öz vətənimizə qayıdırıq. Səmamız açıq olsun, aydın olsun, heç zaman müharibə olmasın, həmsə sülh olsun. Biz çox müsibətlər gördük. Başımıza gəlməyən oyunlar qalmadı. Bu torpaq bizim şəhidlərimizin qanı bahasına başa gəldi. Allah onlara rəhmət eləsin, qazilərimizə can sağlığı versin, onlara çoxlu-çoxlu təşəkkürlər eləyir. Bugün yola düşən sakinlərlə birlikdə indiyədək Füzuli şəhərinə 410 ailə, 1519 nəfərin daimi məskunlaşması təmin edilib. David Nuraşvili, Elgün Heydərov, Ceyhun Vaqifoğlu, ATV Xəbər.